kompetensiyalar. 1 e, sınağımızın izahına baxırıq. 1-ci sualımızda deyilir: "Ümumi təhsil haqqında qanun layihəsinə əsasən hansı ümmtəsinin səviyyəsi deyil?" E, biz də bir ümumi təhsil haqqında qanun layihəsinə əsasən ümmtəsinin səviyyəsi 4-dür. Məktəbə hazırlıq, ibtidai, ümummü orta, tam orta. Deməli məktəbə qədər təhsil səviyyəsi deyil, təhsilin pilləsi olduğuna görə cavab olur A variantı. İkinci sual hansı təhsil pilləsi və ya səviyyəsi dövlət nümunəli sənədin verilməsi ilə başa çatır? 2 İki, ikisi başa çatmır. Biri ibtidai təhsildir, biri də e, deməli məktəbə qədər təhsilin pilləsidir. Bir pilləd, bir də səviyyənin birində dövlət nümunəli sənəd verilmir. Yəni burada yalnız arayış verilir ki, ibtidai təhsili bitirmişdir və ya məktəbə qədər e, təhsil pilləsini bitirmişdir. Ancaq belə arayış olur. Deməli 3-cü sualımızda təhsil alanın istehsalatdan ayrılmadan ünvanorta təhsil alma formasına uyğundur. Əgər bu təhsil alan istehsalatdan ayrılmırsa, işləyə-işləyə həm də təhsil alırsa, bu qıyabi təhsilə uyğundur. Cavab olur B variantı. 4-cü biri təhsil alanın hüququna aid deyil. Hüququna aid olmayan ixtisas və elmi-pedaqoji səviyyəsini yüksəltmək bu aydın məsələdir ki, Bu təhsil verənə aiddir. Amma fasiləsiz təhsil almaq, elmi tədqiqat fəaliyyəti ilə məşğul olmaq, qanunvericə nəzərdə tutulmuş qaydada təhsilməsinə qəbul olunmaq hüququ var. Sağlamlıq üçün təhrik edici və zərərsiz təhsil şəraitlə təmin olunmaq hüququ var, lakin C bəndi təhsil verənə aid olduğuna görə cavab olur D variantı. 5-ci sual Hər hansı bir səbəbdən ümumi təhsildən kənarda qalmış şəxslərin təhsil alma formasıdır. Ümumi təhsildən kənarda qalıbsa, aidi məsələ bu əyani qeyab əla bilməz və hər hansı bir səbəbdə müxtəlif səbəblər üzərindən təhsildən kənarda qalan şəxslər eksternat, yəni sərbəst olaraq təhsil ala bilərlər. Cavab olur D variantı. 6-cı sual uyğunlaşdırın. 1-ci təhsilin forması, 2-ci təhsil alma forması. Ümmi təhsilin hər hansı birəsini vaxtından əvvəl bitirmək, bu bildi ki, eksternat təhsildir. Bu təhsil alma formasıdır. A 2-yə uyğun gəldi. Sonra B-yə baxaq. Şahmat klubunda əldə edilən təhsil, klublarda, təşkilatlarda olan təhsil e, bu, aydın məsələ ki, təhsilin formasına aiddir. Çünki e, burada söhbət qeyri-formal təhsildən gedir. Yəni 1-ə B, 2-yə A. C-yə baxaq. Həyata keçməsinin İKT bacarığı olmalıdır. Bu distant təhsildən söhbətdir. Bu da təhsil almaq formasıdır. Özün təhsil yolu ilə biliklərə yiyələnməkdə informal təhsildir. Bu isə təhsilin formasına aiddir. Yəni təhsilin formasına aidddir. B, D birə B, D 2-yə A, D təhsil almaq formasına A və C aiddir. 7-ci sual Hansı yanlışdır? Bakalavriat ali təhsil pilləsinin səviyyəsidir. Bəli, ali təhsilin 3 səviyyəsi var, biri də bakalavriatdır. Dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil almaq təhsil alanın vəzifəsidir. Bu vəzifəsi deyil, hüququdur. Dövlət təhsil standartına uyğun keyfiyyətli təhsil almaq təhsilin hüququdur. Deməli cavabımız B variantı yanlışdır. İndi gəlin C-yə baxaq. Məktəbə qədər təhsil pilləsindən dövlət mənansanın verilmir. Baq dedim, verilmir. Səhiyyənin pedaqoji fəaliyyətlə məşğul olan istehsal prosesinin iştirakçılarıdır. Həkimlər var ki, Azərbaycan Tibb Universitetində dərs tədris eləyirlər. Aydın məsələdir ki, bunlar təhsil prosesinin iştirakçılarıdır. E bənddə təhsil alanın şərfələyinə hörmət etmək təsbəhinin vəzifəsidir. Bəli, əlbəttə ki, onun vəzifəsidir ki, şərfələyə hörmətlə yanaşsın. Cavab, deməli, bura da olacaq. B variantı. 8-ci sual təhsil alanın hüququna aiddir. Hüququna təhsil alanın, yəni şagirdin hüququna tədrisin formasını, metodunu seçmək, metodu seçmək təhsil verənin hüququdur. B bəndi mənə demiş ki, hallarda və qaydada mükafatlandırılmaq və tədrib olmaq bu da təhsil verənə aiddir. Mənim demiş qaydada təhsil müəssisəninə ixtisasını dəyişmək? Bəli, bu təhsil alana aiddir. Mənim demiş qaydada təhsil müəssisəsini dəyişə bilər, ixtisasını dəyişə bilər. Bu da onun hüququdur. Müəllimi şərəf və ləyaqətlə hörmətlə yanaşmaq vəzifəsidir. Baq onun haqqında danışdıq. Təhsil proqramının mənim səlməsini təmin etmək, bu da müəllimin vəzifəsidir. Bu da belə. 9-cu sual Bu təhsil alma forması təhsilanın sağlamlığına müəyyən dərəcədə mənfi təsir göstərir. Belə bir sual salmışam. Ümid edirəm ki, yəni bunu müəyyənləşdirə bilərsiz. Ca, e, burada cavab D bəndidir. Distant təhsil. Çünki distant məsafədən olduğuna görə IT bacarığı, yəni kompüterlərdən, web resurslardan istifadə etdik. Bu da bildiyimiz kimi gözə ziyandadır, şüalanmadır, sağlamlığa müəyyən qədər ziyandadır. Cavab D variant. 10-cu sual Azərbaycanda şahadatlı təhsil pilləsi və ya səviyyəsi yoxdur. A bəndi ümumi orta ixtisas yoxdur. Bu da rahatdır, çünki qalan hər birinin aid olan ya təhsil pilləsi var, ya da səviyyəsi var. 11-də valideynlərin və ya digər qanuni nümayəndələrin hüququdur. Valideynin hüququdur ki, görəklə təhsil sistemində dövlət siyasətinin həyata keçilməsini iştirak etmək bu müəllimin hüququdur. Təhsil proqramının mənimsənməsini təşkil etmək bu da aid məsələdir ki, müəllimin vəzifəsidir. Sağlamlıq üçün təhlükəsiz təhsil şəraitlə təmin olmaq şagirdin hüququdur. Təhsil müəssisəsinin idarə olunmasında iştirak etmək bəli, bu validinin və ya digər qanuni nümayəndənin hüququdur. Deyirsiz, məktəbi necə idarə edirlər? Valideyin komitəsi var. Onlar müəyyən qədər idarətçilikdə iştirak edirlər. E bəndi də valideyin vəzifəsidir. Cavab olacaq D bəndi. 12. Hansı doğrudur? Məktəbə qədər təhsil səviyyəsidir. Xeyr, bu pillədədir. Təhsil alanın növbəti pillədəki nailiyyəti əvvəlki pillədə nəzərə alınır. Bu da yanlışdır. Niyə? Əvvəlki pillədəki nailiyyətin növbəti pillədə nəzərə alınır. Yoxsa növbəti pillədəki nailiyyət əvvəl necə nəzərə alınıblar? Əvvəl artıq keçmiş zamandadır. Ona görə bu da yanlışdır. Ali təsir pilləsinin 4 səviyyəsi var, yanlışdır. 3 səviyyəsi var. Bakalavriat, magistratura, doktorantura, ona gəl də. Bu da yanlışdır. Təhsilin pillələri və səviyyələri arasında varislik prinsipi təmin olunur. Əlbəttə varislik prinsipi olmasa düzgün də olmaz. Varislik prinsipi nədir? Əvvəlcə uşaq ibtidaini bitirər, sonra ümumi orta. Yəni ibtidainin təhsil nəticələri elə olur ki, ümumi orta ondan bir qədər çətin olur. Tam orta bir qədər çətin oldu. Yəni çətini sisteminə görə elə düzülür ki, uşaq sadədən mürəkkəbə öyrənmiş olsun. Doğrudur. Deməli cavab qaldı e, burada magistratura elə cavab e, D bənd oldu. Magistratura ümumi təhsil pilləsinin səviyyəsidir. Sərtli magistratura ali təhsil pilləsinin səviyyəsidir. 13-cü sual. Yalnız əyani təhsil alan təhsil alanın 12 yaşı varsa hansı təhsil səviyyəsində təhsil alır? On iki yaşlı uşaqlar aydın məsələdir ki, bunlar nəzərə alsaq ki, 6, 7 uşağı 8 yaşında bu uşaqlar deməli belə deyək də, 7 yaşında orta məktəbə qəbul olur, 8 yaşında birsə 8-ə yaşı tamamlan, inşallah, qəbul olunmur. Və aydın məsələdir ki, bu uşaqlar 4 ildə oxusa, deməli təhsil alsa ibtidaidə, bundan sonra gəlir ümumi orta təhsil səviyyəsinə, gəlib çıxır B variantına gəlib çıxır. Cavab B variantıdır. Deməli təhsil müəssisəsinə aiddir. Təhsil məs bu bir sualdır. Düşüb əsində biz təhsil müəssisələri haqqında e, belə danışmacağıq, amma dövlət bələdiyyə özəldir. Sadəcə e, bu yoxlama xarakterli birdən sualdır. İndi buna nə yazasıyib e, yoxdur. Cavab A variantı dövlət olur. 15-ci sual. Uyğun pillə səviyyə artılığında hansı doğrudur? Ümumi təhsilin, yəni ümumi təhsil pillədə onun səviyyəsi məktəbə qədər xeyr. Məktəb azlıq olsaydı düz olardı. Ali təhsildə tam orta düz deyil. İlç peşə ixtisasda yüksək peşə təhsili düz deyil. Cavab D variantıdır. Peşə təhsilinin səviyyəsi texniki peşə təhsili ola bilər. Cavab D. Orta ixtisasda da bachelor olmayacaq aydın məsələdir. 16-cı sual. Biri təhsil prosesinin iştirakçısı deyil. Burada aydın məsələdir D bəndidir. Məktəb qarıvuldusu təhsil prosesinin iştirakçısı deyil. Yəqin ki, bunu rahatlıqla taparsınız. 17 evdə təhsil və fərdi təhsil aiddir. Burda aidd məsələdə təhsil alma formalarına B variantı. 18-də uyğunlaşdırın təhsil pilləsi, təhsil səviyyəsi. Təhsilin pillələri hansılardır? Ona baxırıq. B bəndi ümumi təhsil təhsilin pilləsidir. Orta ixtisasda təhsilin pilləsidir. B D təhsilin pilləsidir. Ümumi orta təhsildə doktorantura isə onlar təhsil səviyyəsinə aiddir. Deməli, 1-ə B, 2-yə -a, A, C, cavab olur E variant. 19-cu sual. Hədəf kursları, hədəf kursları dedik, kurs təhsilindən danışılır. Deməli, söhbət burada qeyri-formal təhsilindən gedir. Amma Sumqayıt şəhərinin 23-cü ali tam orta məktəbin fəaliyyətlərinə görə ilk onluğa daxildir. Bu formal təhsilə aiddir. Cavab D variantı. Sonuncu sualımız 20-ci sualımızda təhsil verənin vəzifəsi, valideynin vəzifəsi ortada xdır. Venn diaqramı şəklində verilib. X ortaq olandır. Ortada yazılan ortaq olandır. İlk dairədə olan təhsil verənə aid olacaqdır. Son dairədə olan da valideynə aid olandır. Amma x ortaqsa görək bunlarda nə ortaq ola bilər? Təhsil verənin vəzifəsi valideynin vəzifəsi eyni olsun. Cavab E variantı. Təhsil alanı və ya övladını vətənpərvərlik ruhunda tərbiyə etmək həm müəllimin vəzifəsidir, həm də valideynin vəzifəsidir. Bu qədər çox sağ olun.